Selam hürmetli dinleyici. Bugün biz sizinle herhangi bir failleri nice papka yaratma ve onları yerleştirme öğrenecek. Diyorum ki bize kompütürde bir nice failler var. Biz onları egzersizlik egzersiz yerleştirsek onda bizde problemler çıkaracak. Birinci nöbette problem o olacak ki biz ne ter eləyək ki bu failleri yerleştirsek gəlik oya. Ki veri mesela için daxil olmuşu bura burada mende fayla lazımdı hamza adını koymak ona göre ben papka düzeldirim sazdat seçirəm ve papkan seçirəm papkaya ad veririm veririm ki döyüş döyüş fark yoktu tam ki belə ad verdim indi isə burada mən seçirəm deməli əgər basıb saxlayıb üstünde sol kronikanmış kan gətirsə papkansa bıraxsam primitive var. Keçici papkaya fikir verir. Açıq papkaya. Və yaxud da bir dənə dala qayıtmaq üçün buradadır. Qayıdırıq. Sonra burada seçirəm sol düyməni və sağ düyməni basıb buradan kopyanı seçirəm. Onda gedirəm papkaya burada sağ düyməni vurulmuş kanı. Stavit'i seçirəm. Beləncəyik. Yerləşdirirəm. Tutalım ki, mənə lazımdır bir neçə video. Onun üçün baxıram, məsəl üçün. Kontrolu basıb saxlayıb sol düyməni mışqan seçirəm. Və sonra fərqi yoxdur. Bunun və yaxud da seçdiyimi hər hansı birinin üstündə sağ düyməni basıb kontrolu buraxıram. Sonra sağ düyməni basıb mışqanı. Burada vrizətisin kopya eləməni vrizət lazımdır. Vrizət nədir? Vrizət odur ki, yəni kəsmək. Burada olmayacaq o video. Və qayıdırıq döyüş papkasına. Burada stavit vuram. Stavit vuram. Və burada nə deyir bizə? Deyir ki, deməli, burada olan fayl, deməli, Justin Video 2 bizdə var. Justin Video 2 var deyənə, ona görə biz bunu zamunit edə bilərik. Yəni, üstünə yaza bilərik. Və yaxud da propsit edə bilərik. Zamunit eləsə yazacaq üstünə, propsit edəsək, yəni, o fayla props edib, ondan sonraki faylları yazacaq. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun. Kanalımıza yazılın. Hələlik.